Azər Işıq Açıq Səhmdar Cəmiyyəti Kəlbəcər rayonunun mərkəzində daxili şəbəkə, küçə işıqlandırılması və müxtəlif dövlət orqanlarının yerləşdiyi müvafiq tikillərdə elektrik enerji xətlərini bərpa edib. Bu barədə qurumdan məlumat verilib. Məlumata görə, hazırda Kəlbəcərin elektrik enerjisi ilə təchizatını dayanıqlı və keyfiyyətli etmək üçün əsaslı işlər görülür. 110 kilovatlıq Kəlbəcər xəttinə elektrik enerjisi ötürəcək Daşkəsəndə yerləşən 110 kilovatlıq yeni Daşkəsən yarım stansiyası inşa edilir. Həmçinin mənbə kimi istifadə olunacaq Gəncə 2 yarım stansiyasından Daşkəsənə, Daşkəsən yarım stansiyasını qidalandıracaq yeni çəkilən 110 kilovatlıq elektrik veriliş xəttinin dayaqlarının tikilməsi prosesi də davam edir. Bu xətt Azərbaycanda ən mürəkkəb və çətin relieflərdən keçən yüksək gərginlikli xətt kimi tarixə düşə bilər. Xəttin keçdiyi dağlarda texnikanın rahat hərəkət etməsi üçün öncə yol çəkilib. İşlər gecə saatlarında da davam edir. Xətt boyu çəkilən yollar Daşkəsən yarım stansiyasına dək uzanır. Əsas məqsəd Kəlbəcər rayonu və həmçinin Daşkəsənin ucqar dağ kəndlərini dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təmin etməkdir. Kəlbəcər xəttinin üzərində 110 kilovatlıq yeni Əhmədli yarım stansiyası da inşa olunub. Hansı ki bu yarım stansiyadan çıxan və yeni inşa olunan 35 kilovatlıq zağalı xətti Daşkəsən rayonunun 30-a dək ucqar dağ kəndini dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təmin edəcək. İşlər yekunlaşmaq üzrədir.